90 milyon dollar. Baş gecələndirən bu rəqəm gömrük əməkdaşları tərəfindən son bir ayda aşkar edilən narkotik maddələrin dəyəridir. Qasağmalçılıqla bəlkə də ən yaradıcı cinayətkarlar məşğul olur. Bunu görməyə onların gömrükdən yaymaq üçün istifadə etdikləri üsullara baxmaq kifayət edir. Beynəlxalq mütəşəkkil cinayətkar dəstələrin oyunlarını pozan əməliyyatların görüntülərini təqdim edirik. Gömrükdən malların qanunsuz keçirilməsi təhlükəli üsul olmaqla yanaşı qaçaqmalçılara baha başa gələn bir əməliyyatdır. Həm maddi, həm də cinayət məsuliyyəti baxımından. Dövriyəsi qadağan edilən mal müsadirə edilərək məhv olunur. Cinayətkar planın arxasında duranları isə uzun müddətli həbs gözləyir. Buna baxmayaraq qaçaqmalçılar hər dəfə yeni-yeni üsullardan istifadə edirlər. Bəzən çox mükəmməl, bəzən də isə çox sadə yollardan istifadə olunur. Hər bir halda diqqət və maraq cəlb edir bu metodlar. Astara gömrük postunda Azərbaycan ərazisindən transit keçməklə İran İslam Respublikasından Ukrayna kartof yükü aparan Azərbaycan vətəndaşı Elsəvər Əliyevin idarə etdiyi DAF markalı yük avtomobili saxlanılıb. Sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük orqanına bəyan edilməli hər hansı predimetin olmadığını desə də, etibar et amma yenə yoxla prinsipinin nə qədər etibarlı olduğunu yaxşı bilən gömrükçülər yük avtomobilini gömrük yoxlamasına cəlb ediblər. Bu zaman sürücünün böyük yalanının üstü açılıb. Təsəvvür edin, 20 tonluq bir maşında 577 kisənin içərisində 962 ədəd cəmi kartoşkanın faktiki olaraq kartoşka deyil, heroin olduğunu biz müəyyən elədik. Və bunun da aşkar etmə üsulu həqiqətən də çox qəlizdir. Niyə? Təsəvvür edin, 20 kilogramlıq bir kisənin, 50 kilogramlıq bir kisənin içərisində cəmi 7 dənə, 10 dənə arası bu narkotik vasitələr qablaşdırılmış kartoşkanın formasına salınmış narkotik vasitələri üzərini də sarı skoçla bağlayıb aşkar olunmasını çətinləşdirən üsullardan istifadə edirlər. İstot qatırlar, bəzi başqa bir şeylər qatırlar. Yəni normaldır bunu aşkar etmək qeyri-mümkündür. Bu əməliyyatın sirləri barədə gələcəkdə hüquqşünaslıq və gömrük işi üzrə təhsil alan tələbələrə çox danışılacaq. Qaçaqmalçıların örtücü qismində istifadə etdiyi digər yük isə alma olub. Yenə Astara gömrük postu. Bu dəfə İrandan Rusiyaya gedən yük maşınına baxış keçirilib. Baxış zamanı kinoloji xidmət iti yük nəqliyyat vasitəsinin qoşqusunun arxa hissəsinə, iki taylı qapısına reaksiya verib. Qapıların hər iki divarının arasında gizlədilən 122 kilogramdan artıq narkotik vasitə heroin aşkarlanıb. İrandan Rusiyaya gedən digər yük maşından isə 43 kilogramdan artıq narkotik vasitə həşiş mebel dəstindən tapılıb. Həşiş 6 ədəd kreslonun və 2 ədəd divanın qoltuğunda aşkarlanması çətinləşdirilən üsulla gizlədilib. Növbəti əməliyyat zamanı Çexiya Respublikasına yük aparan Volvo markalı yük avtomobili saxlanılıb. Avropaya aparılan orta əsr intibah mədəniyyətini özündə əks etdirən bu əl işlərinin möcüzəsi təkcə onların görünüşündə deyilmiş. İlk görüşdən əgər onlar rəsm əsərinə oxşuyursa da, amma diqqətlə ona baxanda görürsən ki, bunun çərçivələri heç də bir özünün paneldən fərqlənməsə də çərçivələrini diqqət yetiririk. Daxilində artıq rezin boruların içərisində dediyim kimi narkotik vasitə heroin yerləşdirilir və bunu aşkar etmək həqiqətən də gömrükçülərin peşəkarlığı nəticəsində ortaya çıxır. Cənub Ərazi Başgömrük İdarəsinin Bilasvar gömrük postunda Azərbaycan ərazisindən transit keçməklə İran İslam Respublikasından Gürcüstana yük aparan DAF markalı yük avtomobilinin qoşqusunun altında qüsurlu üsulla düzəldilmiş gizli saxlanc yerindən isə 244 kilogramdan artıq narkotik vasitə heroin tapılıb. Gömrükçülərin həyata keçirdiyi əməliyyatlar nəticəsində 5 fakt üzrə 730 kilogramdan artıq narkotik vasitələrin ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısı alınıb. Narkotik vasitə heroin adətən Avropa ölkələrinə istiqamətlənir və biz əgər 730 kilo aşkar eləyiriksə, orada təbii ki, o qara bazara çıxanda ona müəyyən qatqılar, qatırlar, onun çəkisi artır və eyni zamanda müştərilərə təqdim olunanda da fərqli bir çəki də ortaya çıxır. Yəni bizim aşkar etdiyimiz məhsullar faktiki olaraq heroinin təmiz olan məhsuludur. Amma bu çəki ilə belə baxsaq, Avropanın qara bazarlarına qiyməti nəzər etsək, 90 milyona yaxın yəni bu malın dəyəri var faktiki olaraq bizim aşkar etdiyimiz faktlar üzrə.